17 yaşı var. 17 yaşın içinde. 17'si de hayalısı olur. Oğlanın neçə yaşı var? Oğlanın 35 yaşı var. Kızla oğlan birbirini tanıyır, yoxsa qohumluq əlaqələriniz? Yox, qohumluq əlaqəmiz yoxdur. Mən Bakıda kızın yanında olanda görüblər şəkilin. Elə sonra gəliblər bizə, kız oğlanı görüb, oğlan kızı görüb. Elə bir-birlərindən, onların öz iştirakidir, bizim iştirakimiz yoxdur. Onlar özləri bir-birlərini istəyiblər. Kız hazırda bir illərin 10'da oxumalıdır. Ancaq biri sinifdə qalıb, 9'da oxumuş. İcraya da çağırmışlar, getmişdi orada, söhbət ediblər. Toy olmaz. Ələ vermək deyəndə ki, bir deyəqə mən uşaq köçmürəm. Bizə qonaq kimi gəldilər. Oğlan kızı görüb, kız oğlanı. Böyle yani nişan mərasimi olmuyor. Yani hayal dur. Ne deyip bizim dildə deyək belə. Oğlanın 35 yaşı var. 35 yaşı? Düşünmədiniz ki 35 yaşı oğlanın, 16 yaş kızınızın? Efirlərdə verirlər o səhv məlumatdır. Yani belə deyək ki 42 yaş deyirlər, o 42 yaş deyil. Oğlanın 35 yaşı var. Yani dövlətimizin qoyduğu qanuna əsasən. Zaksa nə vaxtda dövlətimiz planlaşır ki 18 yaşdır. 18 yaşında da Allah qoysa xeyir mərasimi olar inşallah. Uşaq məktəbdə oxuyur da hazır. Bəli, bəli, gedir gəlir. Neçənci sinifdə? Qaranlar Qarallar kənd tam orta məktəbində. Gedib gəlir hər gün də. Bəli, hər gün.